gelenler düşenbe video çekmeyin. Öyle fotoğrafları götürün. Doğru gerekse. Himni hamımız ağızla oxuyacağıq canlı. Bir hamıdan xahiş edirik. Yəni himni hamımız canlı oxumalıyıq. Canlı deməli səsləndirək. Azərbaycan hamı oxusun. Azərbaycan. Üç renkli bayrağımla mersul
Millərlə can qurban oldu sinələrə, qan oldu hüququndan keçərsə hərə bir qərarnaman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə mənim bir məhəbbət, sinələrə tutmuş çəkan namusunu biz etməyəm. Təşkilatçı olaraq 20 Yanvar İctimai Birliyidir. Qısa olaraq deyim ki, 20 Yanvar İctimai Birliyi 1990-cı ildə yaranmış təşkilatdır və demək olar ki, öz sözünü deyib və öz hesabına, öz maddi dəstəyi hesabına indiyə qədər müxtəlif layihələr həyata keçirib, müxtəlif işlər görüb. Düzü bunu sədrimiz Sultan Əzimzadə çox da xoşlamır üzdə göstərmək, amma ki, İçərdə olan hər bir işçimiz görürük, Sultan Məllim və Sədr Mavini, Mustafa Əliyev hansı işlərə imzadır. Qısa olaraq bildirim ki, layihəmizin adı Yeniyetmə və Gənclər Arasında Vətənpərvərlik Təbliğatının Aparması məqsədi ilə tədbirlərin təşkili adlanır. Məqsədimiz odur ki, gənclərimiz və vətənpərvərlik mövzusu ilə bağlı gənclərimizə bir daha maliflərindirmə tədbirat işləri gəldi keçirək. Milli qəhrəmanlarımızın keçdiyi həyat yolu, onların qəhrəmanlıq sərlövhəsi ilə bağlı. Lakin gəncliyimiz, müasir gəncliyimiz o qədər də, bizlər bildiyimiz dərənlikdə məlumatlı deyil. Biz istədik ki, təşkilat olaraq həyata keçirdiyimiz bu layihə vasitəsilə gəncliyimizi milli qəhrəmanlarımızla bağlı daha dərindən məlumatlandıraq və marifləndirək. Layihə 3 tədbir həyata keçirir Neftçala rayonunda, Bakı şəhərinin Nəsimə və Suraxanı rayonunda. Tədbirimizin biri Neftçala rayonundadır, bir sayda orta məktəbdən milli qəhrəmanımız və həqiqətən şəxsən mən onun həyat qəhrəmanlıq səhifəsinə danışılanda çox belə qəribə bir his keçirdim. Allah rəhmət eləsin Samid İmanovla bağlı və həqiqətən onun qəhrəmanlıq sərlövhəsini biz nəzərdən keçirdəndə, yəni insanın bir milli qəhrəmanımızla bağlı olan
bizim təşkil etdiyimiz video rolik, onun haqqında məlumat, çox sağ olsun Bülgədən xanım bizə yardımcı oldu bu mövzuda. Və daha sonra çıxışlarınızda daha ətraflı bu haqda məlumatlanacaqsınız. Şəmsə, mənim çox sağ olun. Davam edirlər. Sağ olun, Şəhələf xanım. Çıxış üçün söz Neftçala Qadınlarının Sosial İnkişafına Dəstək İctimai Birliyinin rəhbəri Gülqədən Mirzəzadəyə verilir. Sizin bir video çarx olmalıdır yoxsa? Buyurun, buyurun, buyurun. Çox təşəkkür edirəm. Hoş gördüm, əziz həmvətənlər. Bugün sizləri bir gün öncə Peşə Bayramını qeyd etdiyimiz bu təhsil ocağında salamladığım üçün qürur duyuram. Bugünkü günün bir qürur mənbəyi də var. Bu qürur mənbəyinin bir səbəbi, bu səbəbin bir adı var. Milli qəhrəman Mayor Samit İmam, Neftçalalı Samit. Azərbaycan qəhrəmanlar diyarı, igidlər məskənidir. Vətən deyib öpdüyümüz bu torpaqların ərazi bütövlüyü uğrunda zaman-zaman canlarını əsirgəməmiş Azərbaycan igidləri və Cavanşirdən, Babəkdən mübarizə Samidədək, Elimdara, Sakitə, Tehranadək, Asəfə, Zakirədək və adlarını sadalamadığım digər qəhrəmanlarımız Azərbaycanın qəhrəmanlıq salnaməsinə öz adlarını qızıl hərflərlə yazdılar. Onlar cismən bizdən kənarda olsalar da, biz onların xatirəsini heç zaman unutmayacaq və Azərbaycan və Azərbaycan xalqı var olduqca onlar yaşayacaqlar. Məhz bu məqsədlə biz Neftçalada Qadınların Sosial İnkişafına Dəstək İctimai Birliyinin işçi qrupu Şəhid Samit İmamovun şəhidlik zirvəsinə yüksəldiyi Tərtər rayonuna üz tutduq. Onun sorağı ilə, onun izlərini görmək ümidi ilə. Tərtər rayonu məlum, qəhrəman, yaraşıqlı görkəmi ilə bərabər eyni zamanda qonaqpərvər insanları ilə qarşıladı bizi. Hər bir insanın üzündəki təbəssüm, sözlərindəki mehribanlıq bizə Samidi xatırlatdı. Hər bir gözdə, hər bir təbəssümdə Samidi axtardı. Və beləcə biz bir qapı döydük. Nicat İskəndərovun qapısını. O qapı ki, o evdə yalnız ailənin tək oğlu Nicat idi. Və o qapı ki, Nicatın bir həftədən sonra toyu olmalı idi. Və bizi Nicatın ailəsi qarşıladı. Biz Nicatın həyat yolu ilə tanış olanda Samit kimi, onun şəkillərinə baxdıqda Samit kimi cüssəli, məğrur bir insanla tanış olduq. Və şəkillərin arasında xoşbəxt olun deyə yazılmış bir nişan albomu var idi. Sanki Nicat bizlərə xoşbəxt olun deyərək getdi. Və bizim məktəbli bir qızımız özünü saxlaya bilməyib hönkürtü ilə ağladı. O zaman eynən Samidin atası kimi məğrur, vətənpərvər bir insan olan Bəhruz müəllim ağlamayın dedi. Biz müharibə şəraitində yaşayırıq. Təbii ki, şəhidlər verəcəyik. Bugün mən oğlumu, digər qardaşını, bir qız nişanlısını Azərbaycansa oğullarını şəhid verəcəyik. Beləcə biz buradan cəbhə bölgəsinə çox yaxın ərazidə yerləşən hərbi hissəyə yönəldik. Harada ki, orada xidmət edən insanlar, xidmət edən əsgərlər və zabitlər eynən Samidin paltarından giymişdi. Biz əsgərlərə Neftçalan məktəblərinin məktublarını apardıq. Ümid soraqlı, qələbə inanlı məktublarını. Və oradan da geriyə Neftçalan məktəblərinə vətəndaşlıq ruhlu məktublar qaytardıq. Bizim məktəblərimiz kiçik qəlblərinə sığmayan böyük vətən və ilgil əskər sevgisi İmanovun həyat yollarını özündə əks etdirən və eyni zamanda bizim tərtərək görüşdüyümüz məkanlarla, kadrlarla bəzədik və onları indi sizə təqdim edəcəyik. Beləcə, Neftçala və Tərtər adlı bir dostluq köprüsü yaratdıq. 5 saatlıq məsafəni daha qısa edən bu köprünün bir adı var. Milli qəhrəman Mayor Samit İmam, Neftçalalı Samit.
qəlbindəki yurd eşqinə, namus, qeyrət ateşinə qurban olum. Ey vətənin yigid oğlu, qəhrəmanım, addımıyla yer titrədən, eniş yoxuşu bilmədən, istisində, soyuğunda, həm qışında, həm yazında səngərdəki keşiyinə qurban olum. Ey vətənin yigid oğlu, qəhrəmanım, dilindəki öncə vətən kəlməsinə, millətimin haqq yoluna, haqq səsinə, düzlərinin çiçəyinə, gönçəsinə, qayasına baş qoyduğum, qarış-qarış qoruduğum vətən adlı o müqəddəs torpağına qurban olum. Torpağına qurban. Thank you.
Hayır. Sizden. Vatanperverlik işi bak budur. Sağ olun. Ben milli kahramanımız, halkımızın kurdu olduğum, ben hem şu an hakkında sebep düşenler, ağlamdan kesiyor ki, bu insan ile bu dünyaya ermiş olmak için gelmiştir. Eğer o yaşasaydı geleceğin generaliydi, belki de bizim Müdafiye Nazırı'nın rehber şahsı da haberi olan Sami Divanov. Yani elbaz olunmaz bir kahraman. Özünden sonra görevler bir kahramanlık mektebi kurup getirmiş bir zahmetimiz. Samid'in atası Gülava Mellim iştirak edilir. Ben sözü veririm. Gülava Mellim'i alkışlayın. Hayş edin ayağa. Sadık İmam'a. Buyurun. Hürmetli tedbir şahsları, minnettarımızda çok sağ olun. Birinci növbədə. İkimiz növbədə bu tedbiri təşkil edənlərə öz adından, ailəmin adından, öz minnettarından bildirirəm. Çok sağ olun ki, şəhidlərimizi unutmursunuz, həmişə xatırlayırsınız. Düzdür, bugünkü gündə mənim üçün çok çetindir danışmak. Yani bir bundan qabaq olan hadisələr bir insanın gözünün önündən keçir, təsir edir. Yenə də minnətdarım, çok sağ olun. Çok sağ olun. Sağ olun. Azərbaycan halkı yaşayacak, var olacak. Azərbaycan var olacaktır ve bizim sabit iman işini kahramanlarımızda daim yaşayacaktır. Değerli evladı, güzel ziyalımız, xeyirxah iş adamı, Kürxəzər Xeyriyyə Cəmiyyətinin sədri, Azərbaycan Respublikası Aqsaqqallar Şurasının idarə heyətinin üzvü ve nəhayət Neftçalanın Qaramanlı kəndindən olan Hakim Kərimov. Çok sağ olun. Hamıza teşekkür ederim. Çünkü bu yarattı bu yılın cami. Biraz heyecanlıyım danışmağa ama bizim rayonumuzdan çoxu filologlar çıxır. Yaxşı danışıq qabiliyyəti, günlərlə, gürültülü danışanlar var. Biz de az az yiyecek, problem yoktur, danışacağız. Teşekkür ederim hamıza. Bu auditoriya mənim için burada 100-150 adam değil. Mən burada 5000 adam hesab edirəm. Burada olanlar burada iştirak eləmişsiniz. Vaxtınızı sərf eləmişsiniz. Burada iştirak eləmişsiniz. Hər ayın evində 10-15 ailə və hər yerdə de internet işləyir, hər yerdə gedib danışadı. O bizə bəsdir. Bu qaymaqlardır. Gəlməyənlər də özləri gəlirlər. Çünki mən həmişə tənqiddən danışmışam. Həmişə də indiyənə kimi bundan sonra da düzələnəcəyəm. Öyrənmişəm. Səmistan müəllim. Bugün məsələ aydındır. Telefonlarınızı bağlayın, xahiş edirəm. Mən qulaq asım, mənim telefonlarım bağlıdır. Bugün 20 yanvar cəmiyyətinin tədbiridir. Prezident yanında dəstək şurası. Bunlara layihəyə qrant ayırıb. Bunlar elə bir cəmiyyətdir ki, valla bu ayrı tutaq ki, 5 manat bunlar olmaq sərf edən adamlardır. Yəni ki, vətənpərvər olurlar.
bizimlə gələnlər də, mən indi yenə də öz minnətdarlığımı bildirirəm məktəbin, bir nömrəli məktəbin direktoru burada, Rübiyə xanım. Üç nömrəli məktəb deyəsən iştirak edir. Liseyə iştirak edir, iki nömrəli məktəb. Tədir müəllim, qocaman müəllimimiz burada iştirak edir. Oğlu məktəbdən iştirak edir. Məqsəd aydın. İçəri oğlu dəyər hakimlərində qeyd edədi, ikinci qrup Qarabağlıdır, kəşfiyyatçı olubdur. Azərbaycanın milli qəhrəmanı, əfsanəvi komandir Şirin Mirzəyevin yanında döyüşüb. Qazilər.az saytının baş redaktorudur. Çox maraqlı bir saytdır, vətənpərvərlik ruhunda fəaliyyət göstərir. Buyur, əzizim. Çox sağ olun, Şəmistanlar. Mən də digər iştirakçılar kimi hər birini salamlayıram. Bizi bura... Bizi bura dəvət etdiyinə görə Soltan müəllimə təşəkkürümü bildirirəm. 20 yanvar cəmiyyəti. 20 yanvar cəmiyyətini biz uzun illərdir tanıyırıq, Soltan müəllimi tanıyırıq. Bu təbəqədən olan insanların problemləri ilə, onların sosial vəziyyətini yaxşılaşdırması ilə bağlı uzun illərdir iş görən bir cəmiyyətin rəhbəridir, onlar bir yaxşı komandası var, Mustafa müəllimdir, Mübariz müəllimdir və digərləridir. Allah, Valeh müəllimdir, Allah hər birinin canını sağ eləsin. Burada mən şagirdləri görürəm və xüsusən bu çıxışım onlar üçündür. Bir neçə fikrim var, onları deyəcəm. Hər şeydən öncə şəhidin atası, Samidin atasını gördüm burada. Allah səbir versin. O, oğlun şəhid olandan sizə bu sözü çox deyirdilər. Və bu bir təskinlikdir. Təbii ki, bir o cür oğlu itirmişsiniz, siz bu dünyadan köçənə qədər onun ağrısı, acısı sizi yandıracaqdır. Bu sözlər yalnız təskinlik üçündür. Bu çox ciddi bir argumentdir. Bəli başdan Samir, gələcəkdə onu nə gözləyir, nə gözləyir? Təşəkkür Şəmistanlar. Əziz həmyerlilərim, sizin hamınıza salam bayram. Bəli, mən qısa danışacağım, istəyirəm sizi yolam. Sözüm məktəblilərədir. Mən 65-ci ildə Neftçalar rayonunun aşağı qaramanlı 8 illik kənd məktəbində təhsil almışam. Hər vaxt koridorda görürdüm ki, Rus dövründə, Sovetlər dövrü idi. Böyük Vətən 41-45-ci illər müharibəsində iştirak edən komsomolçular, pionerlərə şəklin verirlərdi, qırıllardı göstərdi. Həmiş o lövhəyə baxırdım, deyirdim ki, o dövrdə mən də dünyaya gəlsəydim, bəlkə mən də dil olardım, mən də şəklim orada olardım. Bəli, bugünkü bu tədbirin bu məktəbdə keçməsinə səbəb mənim o dövr üzərindəki keçdiyim fikirlər idi. Ürəyimdə keçdiyim fikirlər idi. Ona görə də bizim Azərbaycanımızın Neftçalar rayonunun milli qəhrəmanı Samir İmanovun oxuduğu məktəbdə məhz ona görə bu məktəbdə keçirir. Geniş auditoriyalarda keçə bilərdi. Buyur qızım, almışlayaq. Türkiye'de, İsveç'te hem de Rusya'da.
eləmişdi Samir. Qarabağda şılıyıb, eyməli casusları qırdı, tökdü, dağıtdı. Yaralandı çox deyil, bu döyüşdə Samirin dəstəsi xəbər tutdu. Gəldilər götürsünlər, arxaya ötürsünlər. Razı olmadı Samir. Vətənini, torpağını, millətini sevməyən bir insan ata-anasını, qohum-əqrəbasını və özünü sevə bilməz, hörmət qoya bilməz. Bu mənada mən xüsusi qeyd eləmək istəyirəm. Samidin göstərdiyi qəhrəmanlıqları ki, Samid vətən yolunda canından keçdi. Çünki bir insan üçün dünyada ən əziz, ən şirin şey onun şəxsi canlıdır, sağlamlıdır. Samid öz canını vətən üçün qurban verdi. Amma Samidin bir başqa millət sevgisini xüsusilə qeyd eləmək istəyirəm ki, yaralı vəziyyətdə Samidi ateş nöqtəsindən çıxarmaq istədikdə millətə olan sevgisidir ki, məhz özü yaralı ola əmr verir, komanda verirdi ki, yaralı giziri həmin ateş nöqtəsindən çıxarıb, sonra bunun arxasından gəlsinlər. Bu bir daha sübut edir ki, Samir anadan olanda artıq qəhrəman doğulmuşdur. Və bugün mənim əziz və çox dəyərli burada iştirak edən şagirdlərə sözüm nədən ibarətdir? Sizlərin hər birinizə özünü tutub deyirəm. Hər bir insan vətənini, millətini sevməlidir. Və hər bir insan vətən və millət qarşısında öz borcunu yerinə yetirməlidir. Onun tutulu vəzifədən gördüyü işlə nasıl olmayacaq. Siz şagirdlərin borcunuz bugün gözəl oxumaq, təhsil almaq, vətənin istər elminizlə, istər silahınızla gələcəkdə vətənin müdafiəsinə hazır olmaq üçün güclənir. Sizi yerinə yetirilsin işlərə, bizə şəhid olmaq, şərəfi qüsusət olmaq. Biz 20 yaran hadisələr zamanı bilirsiniz ki, 744 nəfər. Abdullayeva Ülviyyə xanım. Yeniyetme ve Gəncə arasında vətənpərvərlik təbliğatının aparılması məqsədində tədbirlərin təşkilində verdikləri dəstəyə görə Ev yox, çəkinmədik. Thank you.
Gülqədəm Mirzəzadə. Biraz üzüp böyle. Tak da orada bir yanık orada. Ondan yaşayıram. Mən bu işləri görməsəm, mən qala bilmirəm.
Böyük, deməli, Tofiq Çəkin belə bir şey var. Deyir ki, millət yoludur, haqq yoludur, keçdiyimiz yol. Ey haqq yaşayın, sevgili millət yaşadın. Təsəvvür et, Azərbaycan Xalq Cümhuriyyəti quranına, Məmmədənin rəsulları başı olmanın önəndə gözləyir, əziz uşaqlar. Deyir, sən bizimsən, bizimsən, durduqca, bədənbə can, yaşa, yaşa, çox yaşa, inşallah Azərbaycan. Bizim işimiz de çok. Bu ünlü yanvar cəhəti bizə yaxın doğmadı Sultan Bayraqatın üzvüləri. Və əsas da mən Sabit İmanovun adına gəlmişim. Çünki o Bəhrəmanovlar itiramındı. Aprel döyüşləri bizə nə verdi? Uzun illərdən sonra düşmənə ağır zərbələr indirdi. Ordumuz gücünü göstərdi. İnşallah arz edək ki, bu məktəbdə Sabit İmanovun adına olar və qəhrəmanımızın adına da uyğun, gözəl bir təmir olunar və biz gələrik, yenidən burada iştirak edərik. Ona kimi də bəlkə də ordumuz həmin əmri alar, torpaqlarımızı işğaldan azad edər və son olaraq mən bir mahnı ilə çıxışımı bitirirəm. Yaşasın Azərbaycan ordusu! Yaşasın Azərbaycan! Let's go.